Şirvan şəhəri Heydər Əliyev prospekti Sahib Zeynalov küçəsində yerləşən sürücülük məktəbinin yataqxanasında yaşayan yerli sakinlər binaya mavi yanacağın verilməməsindən şikayətçidirlər. Onlar deyir ki, 2023-cü ilin may ayında binaya mavi yanacağın verilməsini dayandıraraq əhalini acınacaqlı vəziyyətdə qoyublar. Sakinlərin sözlərinə görə, onlar etiraz aksiyası etdikdən sonra binaya qazın verilişi bərpa edilib, lakin bu cəmi 2 ay sürüb. Daha sonra binanın qəzalı olmasını əsas gətirərək binaya verilən mavi yanacağı yenidən kəsiblər. Sakinlərin sözlərinə görə 2015-ci ildə binanı təmir edib 50 ailəni ora köçürüblər. Şikayətçilər kanalımız vasitəsilə prezidentə müraciət edərək onlara kömək etməsini xahiş edirlər. Gəh bir dəfə pul yığıldı, gəh bir dəfə nə bilim nə oldu. Havalar Türkiyə soyuyandan sonra da gözlədik, bəlkə bizim qazı verərlər, yoxdur. Uşaqlar məktəbə gedir, ürünə-bürünə, evdə ədyala bürünüb oturub çörək yiyir. Bizim qayğımıza kim qalacaq? Bizim heç bir borcumuz yoxdur. Bu sakinlərə yazıqları gəlsin. Yetim vəziyyətində bir adam gəlib soruşmur ki, ölmüşsünüz, qalmışsınız. Belə bir vəziyyəti nə vaxtacaq davam edəcək. Bizim prezidentimizin yəqin ki, bizim bu vəziyyətimizdən xəbəri yoxdur. Xahiş edirik, bizim şikayətlərə getmişik, icra hakiminə getmişik. Vətəndaşların qeydinə qalsın. Vətəndaşların qeydinə qalan yoxdur, axtaran yoxdur. Xahiş edirik ki, bizim bu şikayətimizə baxılsın. Ölürük soyuqdan, pulumuz yoxdur dərman almağa. Çatdıra bilmirik. Körpə balalarımızı evə gələndə ancaq ədyallara bürüb, arasında, ədyal arasında dərs hazırlayırlar. Çörək yiyirlər. Xahiş edirik. Baxımsız vəziyyətdə qalmışıq, bizə bir əlaz eləsinlər. Nə işləyirik ki? Mən Əliyeva Tahirə Həsən qızı, Şirvan şəhərinin sürücülük məktəbində yaşayıram, özüm şəhid ailəsiyəm. İki evdə 6 yaşlı uşağımız var, bu sakinlərlə bahəm bir yerdə. Biz prezidentimizə müraciət eləmişik, cavabı gəlib. Prezidentimiz bilsin ki, bizim hər bir qayğımıza qalan prezidentimiz, bizi həmişə öndə bəsləyən, qeydimizə qalan ən gözəl insan kimin. Biz prezidentimizdən razıyıq. O xəbəri yoxdur ki, bizim ərzəmizə baxan yoxdur. Bizim xahiş elədiyimiz işlərimizə baxan yoxdur. Bizim çətinliyimizə baxan yoxdur. İcra hakimiyyətinə də gəldi. Gördüyünüz kimi, bizə həmişəki kimi yola verdilər. Heç bir söz deyilmədi. Dedilər ki, regionalın müdürü dəyişib. Müdürün də hələ ki, vaxtı yoxdur. Hələ öz işlərin yoluna qoyacaq. O vaxta qədər də yay gələcək. Çox güman ki, yenə bu millətə günahlayan olmayacaq.